Salam dəyərli abituriyentlərimiz, mən Elnur Mehdili, artıq sınaq girmi izahı sizlərə təqdim edirəm. İzahı keçməmişdən öncə sizlərdən xahişimiz budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq abunə olmağı unutmayın. Həmçin bizim həm ödənişli, həm də ödənişsiz qrupumuzdan faydalanmaq istəyirsinizsə, 051-785-15-25 bu nömrə WhatsApp-ına yazırsınız, biz sizi lazım olan qrupa yönləndiririk. İndi isə keçək suallarımızın izahına. Sifətləri nəzərə alaraq ortaq fikirləri müəyyən edin. Ba, məzə, bəstəkar, cəfakeş, əməkdar, məktəbli və s. Demək ki, ba, məzə, bəstəkar, cəfakeş, məktəbli, əməkdar. Baxın, bizə deyir ki, sifətləri nəzərə alaraq, elə deyil mi? Məktəb sözü sifət deyil. Deməksə, məktəb sözü buradan avtomatik silməsin, çünki məktəbli sözü sifət deyil, elə deyil mi? Bu getdi. Sonra, bəstəkar sözü sifət deyil, bu getdi. Qeyri-nah, baməzə, cəfakeş və əməkdar, incəsənət xadimi, məsələn, sifət. Baxaq, indi suallara. Demək ki, yoldaşlar, bir van şəkisi ilə düzəlmişdir. Məsələn, dar olsun, keş olsun, məsələn, bir. Təyin ifadə vasitəsi olsa, təyin quruluşda düzəltmə olacaq. Təyin heç vaxt quruluşda düzəltmə, ya da saxlə, cümlə üzvə heç vaxt quruluşda düzəltmə olmaz ki, yanlış. Səslənməsi olan sözdür, qalın sıxat işlənmişdir. Səslənməsi qalınsa, məsələn, cəfakir, əməkdarı, məsələn, yoxdur heç səslənməsi. İsmi xüsusiyyətlərini daşıya bilər, bəli, bağməzəni, cəfakeşlər, əməkdaşlar və s. Cəmi 2 düzəltmə sifət işləmişdir, xeyr, 3-ü də düzəltmədir, bu da yanlışdır, bacaq 1 və 4, yəni A, B, D. Gəliş növbətiyə. 2. Bölgün sözünə baxmadan peşman olan cümləsi əsasın klası tanımla. Sadə cümlədə fəhər. Görək ki, başqa yanlış fikirlər, düz doğru fikirlər lazım. Görək doğru fikirlər başqa nə var? Demək ki, ümumi şəxs sadə cümlə fikir hamiyə aiddir. Böyük üstünə baxmaq, xeyr, müftədası var. Kim? Peşman olar, müftədası var. Bir ola bilməz, müftədası var. Sual cümləsi kimi işlənə bilsə də, nəqli cümlə kimi işlənə bilməz. Nəqli cümlə, peşman olar, niyə işlənə bilməz, işlənə bilər. Söz dəyişməz, asıl tərəf feildən düzələn sifətdir. Böyük üstünə qulaq, demək, baxmayan, böyük-böyük, bəli, 3. Müəyyən şəxs sadə cümlədir, bəli, 3-4. Hər kişi baş üzvlərindən ibarət xeyir, cavabı 3-dür. Beybəndir. Çünki, bəli, aslı tərəfi böyük-böyük feildən üzərinə sifət deyil zamanda, müəyyən şəxs cümlədir. Çünki kim peşman olar, niyə də peşman olar, kim? Böyük üzvlərindən qulaq asma. Müftədə bir xəbəri var, müəyyən şəxsli cümlədir. Gəldik üstə. Hansı cümlədə fərqlənir sizsə, bağlayıcı söz olub-olmalı görə digərinə fərqlənir. Eh, kötan nə bilir, qayış nə çəkir? Bağlayıcı söz. Olmalı digərinə fərqlənir. Baxaq. O yerdə ki, ətir saçır çəklərin məhəbbəti, insan oğlu dər çəkmək qucağında saadətin. Güney, sizə hansı kitab lazımdır? Mən o zaman kisə gəlmişəm, evdə kimsə yox idi. Gələndə kimi görmək istəsə, ona zəng edin. Demək, o yerdəki hansı kitablar, cavabı yoldaşı A bəndi, digərlərində yoxdur. Cavabı A bəndi, gəliş növbət 4-cü suala. 4-cü suala baxaq. Demək, qeyri-müəyyən şəxsli cümlələrlə bağlı hansı fikir doğrudur? Qeyri-müəyyən. Xəbəri frazoloji birləşmə ifadə oluna bilmir. Demək, xəbəri frazoloji ifadə oluna bilmir. Niyə? Niyə ifadə oluna bilər? Məsələn, elə bir onun başına bir qazan su tökdülər. Qeyri-müəyyən şəxsli frazoloji birləşmədir. Bir yanlış. Bir yanlış. Bir ola bilər, amma yanlış. Elə deyil. Bu cümlə xəbər məqsədini tanışı görə cümlə müxtəlif növlər kimi işlənə bilər. Bəli, xəbərsində əlaqəli asılı tərəf kimi çıxış edə bilmir doğru, çünki müftəda yoxdur. Tabel mühkəl cümlənin baş cümləsində, budaq cümləsində işlənə bilər. Bəli, belə cümlə zərfli istinad əlaqədə yalnız asılı tərəf kimi, yalnız asılı tərəf yox, asılı tərəf kimi çıxış edə bilər təyinlə mövqeydə. Cavab olacaq 2, 3, 4, yəni B, bəndi. Fədik 5-ci suala. Hansı sözlərdə eyni qoşa səslər müxtəlif hərflər ifadə olunmuşdur? Fırlanmaq, eyni qoşa səslər müxtəlif hərf. Bir, çünki rılı iki dənə rıya çevrilir. Bir, demək, hərarətdi, hərarətdi. Yox, hərrənmək iki dənə rılı, rı, bir, üç. Cavabı da çevir. Gördük, 5-ə də baxaq, 4-ə də baxaq. Zənginlik olur, zəngin, zəngin. Nih, zənginlik, zənginlik, zənginlik. Hansı eyni qoşa səsdə müxtəlif ifadə olunmuşdur, 4 də var da. Fırlanmaq, hərrənmək, zənginlik, zənginlik, zənginlik. Qoşa səslər eyni qoşa səsdə müxtəlif ifadə olunmuşdur, lığını. 1, 3, 4, deyə bəndir.
Nümunədə təlim aid olan doğru kimi idi. 1000 ildir elmi fəlsəfə cavab gəzi suallardır. Cavab isə xeyli sadədir. Adam gərək adamdır. Baxaq. Fellə amon bulan susa işlənmişdir. Fellə amon bulan say. 1000 ildir. 1 dolar. Bizə nə deyir? Aid olan kimi idi. Təlim aid olan fikir. Fellə amon bulan say. 1000 ildir elmi fəlsəfə. 1000 ildir. Bəli. Nümunədə təlim aid olan fikir müəyyidir. Var da, fiil amonuna saçlanmışdır. A, bəndir, 1000 ildir elmi fəlsəfə, 1000 ildir elmi fəlsəfə cavab gecə suallardır, suallara. 1000 ildir elmi fəlsəfə cavab gecə suallara. 1000 ildir, nə qədər ildir? 1000 il. Fiil amonuna say, 1000 məysudur. Fiili xəbərlər xəbər şəklindədir. Fiili xəbər xəbər şəklindədir. Fiili xəbər yoxdur burada. Cavab gecəmə fiili xəbərdə. Cavab xeyli sadə, adam gerək adam olur. Adam olmaq. Fiili xəbər deyil. Adam olmaq. Təyindən başqa bütün cümləcələr işlənib. Fərqləndirən hissədə bağlacı işlənmişdir. Cavab xeyli sadədir. Zərfli işlənməyən nümunədə tamamlı işlənmişdir. Cavab gerək sorular. Nəyə? Nəyə cavab gerək sorulara? 1000 ildir. Niyə? Zərfli işlə var da nə qədər? 1000 ildir. Elmi fəlsəfə cavab gerək sorulara. Fəil amonumansa işlənmişdir. Demək, nümunədə təhlilinə aid nəsə beynimi qarışdırdı bu sual mənim. Nümunədə təhlilinə aid olan fikir müəyyidir? Nümunədə təhlilinə aid olan fikir. Nümunədə təhlilinə aid olan fikir. 1000 ildir elmi fəlsəfə cavab gecə suallara. Cavab xeysadədir, adam gərək adam olur. Fəil amonumansa işlənmişdir. Fəil amonumansa 1000. 1000 sözü fəildir, saydı fəil amonumdur də. 1000 ildir. Cavab özü ilavəndir də. Belə deyil mi? Feili xəbərlər xəbər şəklindədir. Feili xəbərlər. Feili xəbər. Cavab gəzir suallara. Cavab xeyli sadə. Adam gərək adam olmaq. Adam olmaq feili xəbərdir. Adam olmaq. Hə? Feili birləşmədir amma feili xəbərdir. Təyindən başqa bütün cümləcələr işlənmişdir. Nədir? Cavab gəzir. Nə cavab gəzir? Elmi fəlsəfə nəyə? Suallara. Nə qədər? 1000 ildir. Sadədə zərflik yoxdur məsələn. Zərflik yoxdur məsələn. Cavab özü qılava bəndə yoldaşdır. Yəni də öz fikriniz varsa qeyd edərsiniz. Gədi gedin. Aşağıdakı sözlərdən neçəsini bağışlanğıc formada olan və olmasa söz kimi düşünmək olar. Qara. Qara ola bilər. Qara, bir də qar, a, ə. Ala. Ala rəng. Bir də kəş obruşiyə ala. Qonur. Bir də qonur nə edir? Qocalar. Nə edər? Başlanan formada, İslamın da başlanan formada deyil bu. Çapacaq. Çapacaq nə edəcək? Birdən. Bir də birdən. 1, 2, 3, 4, 5 dənə. A bəndə. Gəlir 8. Dünəki qonaqlar gedən sonra onlar da dincəldilər üçün məsələ morfo təhlilinə aid olan fikir müəyyidir. Baxaq. Sonra onlar dincəldilər. Zaman zərfi qursda düzəltmədir. Dünənki qonaqlar gedən sonra onlar da dincəldilər. Bu da zaman zərfidir anlayış yoxdur. A bəndə yanlışdır. Zaman zərfidir anlayış yoxdur. 2. Təsriflənən fiil qayda şünudədir. Çıxışı da xal şəkili söz işlənib. Baxın, çıxıda olan sözü. Dünən qonaqlar gedəndən sonra onlar da dincəldilər. Xeyr. Çıxışı da olan söz deyir. Bəli, gedən dən, don, dən. İsim demir, ha, söz deyir. Yoldaşdır, baxın. Söz deyir, ha, cavab olacaq, dıq bəndir. Mərd özündən bilən namərd yoldaşından nümunəsində əsas klası tamamlar. Çıxışlıq aldı olan isim var. Çıxışlıq aldı olan isim. Yoldaşından. Yoldaşından. Doğru. Yəni, bizə doğru fikirlər lazım, təbii ki. Antonman sözdə bir ismi xüsusiyyətini daşıyır. Mərd, namərd, Anton deyil. Çünki bunların kökü eynidir. Bir sən cavabında ola bilməz. Sifətdə işlənləşmə eyni üsulu baş verir. Bəli. Ki, mərd özündən namərd yoldaşından. Çünki şəkilsiz qəbul etmədən isimləşir. Çıxışlı xallı sözdən istifadə edilib. Elib. Sözdə ismi əvəz edib. İsmi əvəz edib. Yox, elə özü isimdir. Hə, özündən kimdən? Sözlər deyir, ha, sözlər. Xeyr, biri özündən. Bu elə isimdir. Üç yanlış. Mənsubə şəkil isim işlənmişdir. Mərd özündən. Bilər, yoldaşından. Onun yoldaşı var. 4, 2 və 4. O bəndi. Gəlir ki, onun sualı. Hansı söz birləşməsinin aslı tərəfində obyekt bildirən söz təsirlik haldadır?
Obyekt bir dənə söz təsir işarədir. Kitabdan oxumam, məqalə yazan, məqalə yazan, məqaləni yazan. Baxın, cəbəndi. Obyekt bir dənə söz təsir işarədir. Gəlir növbə sual. Ötən gündür. Mənə elə gəlirdi ki, babam dünyanın ən mərhəmətli adamıdır. Ancaq bir gün dəhşətli bir hadisə oldu. Yasavullar orta boylu, çantaraq bir kişini tutub gətirmişdilər. Babam onu həyətə üzü üstə yerə yıxdırdı. İki yasavul bir tərəfdən, ikisi də o bir tərəfdən duraraq pencəyini, köynəyini, demək, o bir tərəfdən duraraq pencəyini, köynəyini və yuxarı sivirib, çılpaq belinə şallaq götürməyə başladı. Kişinin beli qıpqırmızı qızarmış. Nayib o davam gətirməli qışqırdı. Yalnız bu zaman babam yasavullara əmr etdi. Dayanma, dayanma. Sonra babam orta yıxma adamlara xitabını dedi. Bu adam Hacı Fərzənin bir erkəyini oğurlayıb kəsib. Kim oğurluq eləsə, onunla onun kökünə düşəcək. Bunun kökünə düşəcək. Birdən qollar arxadan bağlanan həmin döyülən kişi həzzanlandı. Abəy, dedi, erkək kimimlə oğurlamamışam. 2 aydır 5 körpə uşağım, 5 körpə uşağım, demək, göyərdədə dolandır. Hazır Fəzən 4-5 min qoyunu var. Bəs sən niyə yoxdur, deyə babam, demək, sual verdi. Babam, sual verdi. Niyə uşaqların haqqında vaxtında fikirləşməmişsən? Hacı Fəzi o dövlətə başqalarına çoban olmaqla qazanım, amma sən günortiyacın yatıb özünə dikmirsən, onun bunun varmı? Allahın yolundan çıxıb oğurluq qurtarmışam. Həqiqətən nə də olduğunu aydınlaşdıra bilməsəm də, həqiqətən adını bilməsəm də, nədə bu? Məsələn, babama haqq qazandırdım və yaxud da qazandırmadım. Mən fikirləşdim, əgər bu kəndini 5 bağ, məsələn, bilməsəm də, beləcədə kişiyə haqq qazandırdım. Kişiyə haqq qazandırdım ki, yaxşı yerdə olur. Məsələn, mən fikirləşdim, əgər bu kəndin 5 balaca uşağı azdırsa, dövlətdə hazır bir qoyunu kəsənin dünya dağılması ki. O gün axşamacaq anamın təkidlərinə baxmaraq heç nə yemədim. Mən acılar necə murdar, xoş gəlmiş şey olduğunu gördüm. O gecə həmişə olduğu kimi yatmazdan əvvəl babamın yanına uzanıb, onun məni güldürmək üçün elədi məzəhəb söhbətlərə, nağılar qulaq asmalı daha doğrusu asa bilmədim. Mən indi o səbəbini özümə izah edə bilmirəm ki, nə üçün həmin gün özümü o qədər bədbin, o qədər kədər hiss edirdim. Kədərim qara bulud kimi dünyanın üzərinə çöküb, hər şey pərişan eləmişdi. Günü güzeydən, güzdəyin azlığın əlində əsir qaldığını görürdü. Gecə azların ərşət çıxan fəryadını eşidirdi. Qara düşüncələr gözümü yummağa imkan vermirdi. Babamla bir otaqda yatdığım üçün onun da səhərə qədər yerində eşələndiyini, yata bilmədiyini, ara dağlaşdığını görürdü. Sonra yasaqlar müşahidə ilə babamın gilin qapısına bir neçə araba onu gətirdilər. Anam bir deyirdilər ki, bu ona Hacı Zeynal Abidin tağıyıb göndərir. Sonra azlar tökülüb gəldilər və babamın əmri ilə həmin onun paylamı başladı. Əvvəl adamlar elə basa-basa, elə qışqırır salırdılar ki, az qalırdılar, hücum elə ambar dağıtsınlar. O zaman babam qarışıqlığı tənzimləmək üçün evvan çıxıb bərkdən dedi. Cəmal, əgər belə etsəniz, ambarın ağzını möhürləyəcəm. Əmr verəcəm, yaxını gələn güllər vursunlar. Səs ki, bir anda kəsirdi. Acından çuxura düşmüş gözlər dəhşətlə kişiyə siləndi. Daha heç kəs çınqını çıxartmağa cəsarət etmədi. Baxa suallara. Mətnə tünq qarifi vermiş ifadənin qarşılığı kimi işləmiş sözlər. Baxa, tünq qarifi vermiş ifadə. Tənzimləmək, qaydasına qoymaq, tənzimləmək, qaydasına qoymaq və s. Demək, yuxarı kimi qaydaya salmaq, bax qaydaya salmaq, 1, nizama salmaq, 3, 1 və 3, nizama salmaq və qaydası, 1 və 3, uyğun müydü? Mətnə cavabı olan suallar, mətnə cavabı olmayan suallar. Günü güzdə bürüyən azlığın səbəbi nəyi ilə bağlı idi? Yoxdur. Mətnə cavabı olmayan suallar, 2-yə yazdım A. Elə deyək, yoldaşlar, cavab yoxdur ki, 2-yə yazdım A. Baba ilə əvvəl bir-birinin qarşı münasibəti necə idi? Mətnə var, yaxşı deyildi. Əvvəl yaxşı, sonra yaxşı olmadı. B, 1-B. Sonra. Baba ilə, Hacı Fərzəli kəsim insana kömək məqsədi nə idir deyim? Hacı Fərzəli. Kömək məqsədi nə edirdi? Heç nə edirdi. Heç nə verərdi, elə deyil. C, cavab olmayan sual. Baba hansı vəzifədə olduğu üçün yasavullar onun əmrinə tabi olurdular? Yoxdur. Dur. 1 bu 2 acı bu. 1 bu 2 acı da cəbəcə beybəndi. Obrazda uyğun verən atla sürməyin. Yetənə yetmən bir daş atır. Baba. Oğurla bağı doğunun bağı yarıldı. Oğurla edəm. Xeyxi adam yerdən çıxmaq. Tağıyev. 3. Yaxşılıq yolunu göstərən adam yaxşı edəndən bərabərdir. Baba. Ehtiyac o adam oğurluq elə. Oğurluq edən adam. 5. 3, 5. Sonra
Oğru ilə bağlı doğrunun bağlı yarıldı. Oğru edən deyir ki, kefimdən etməmişəm, azam etmişəm. 2-3-5, varmı 2-3-5? 4-dür, baxaq ala. Yaxşılığın yolunu göstərən adam, yaxşılıq edən adamı bərabər, baba. Yaxşılığın yolunu göstərən adam, varmı baba yaxşılığın yolunu göstərir bəyəm? 2-3-5. 4-dür götürəcək yöndə. Zabılacaq bəndə. O, nədir bu? 2-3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 -
deyib yəni, gəlir 14-cü suala. Demək ki, 14. Nöqtənin yerinə hansı kimi yazılsa, mətnin məntiqi ağzına xələl gəlməz. Babamın davranışını düzgün hesab edirdim. Xeyr. Oğluna heç bir insan yaraşdırmırdım. Oğlu edən səmimiyyətinə inanırdım. Ola bilər. Babam bu adam döydürməsi mənə pis təsir etdi, bəli. Haqqın nə olduğunu bilmirəm, amma babam bu adam döyü mənə pis təsir etdi. Deyə bilərsən, adı şəkildə. Mətnə bir nəticə çıxarmaq olmaz. Heçə qəhrəmanı olan uşağın ailəsi ən azı 3 nəfərdən ibarət idi. Özüm və 2 uşağım. Baba nəvəsindən digər insanlara qarşı olduğu kimi sərt davranırdı. Digər insanlar olduğu kimi yanlış. Qayda qanun pozanları heç bir məhkəmət qurumuna cəzalandırılırlar. 3 yanlış. Yoxsulları göndərib prorabın bölünməsi zaman problem yaranırdı bəli. Hansı müharibə ən qızğın zaman başlamışı yanlış. 2-3-5. Deyibəndir. Gəlir 16. Mətn haqqında danışılan dövrlər bağlı cədvət oldu. Problem düzgün hesab edilməyə həll yolu, problem düzgün hesab edilməyə həll yolu. Demə problem nə idi? Aclıq. Aclıq. Elə deyil. Sonra. Və yaxud da oğurluq. Məsələn, düzgün hesab edilməyən həll yolu oğurluq. Problem düzgün hesab edilən həll yolu məsulun bərabər paylanması. Yardım. Yardım yaza bilərsin. Mətnə cədvət doldurun. Mətnindəki baba obrazı insanların problemi laqeyd bir fikri. Doğru, yanlışdır. Yanlışdır. Laqeyd deyil. Çünki gəlinəm onu bərabər bölücəm. Nədir? Gecə yata bilmir. Gələn onu bərabər bölür. Yaz bura. Gələn onu insanlar üçün bərabər bölür. Mətnindəki boş çərçivə babanın həmin andakı əhval ruhusuna uyğun gələn məcaz mənfi ifadə yazın. Nə yaza bilərik? Nə? Baba nə olur? Bax, əsəbidir, nə bilmir, dözülməzdir, nədir? Və s. Səsiz verim ifadənin bir baxaq, yenidə bura qaydaq. Demək. Bu əsən niyə yox indir? Deyə, babam özündən çıxdı. Özündən çıxdı, əsəbləşdi və s. Yaza bilərsin. Bura yaz. Özündən çıxdı, əsəbləşdi, od püskürdü və s. Yaza bilərsin. 19-da baxaq. Baba mən nəvə? Baba. Nə yaza bilərik? Əsəbi. Nəvə. Məsələn, ürəyi yumşaq. Ürəyi yumşaq. Hər ikisi azların halına yanır. Azların halına yanır. Yaz. Əsəbidir, ürəyi yumşaqdır. Hər ikisi azların halına yanır. Mətnə çərçivə sənə vermiş hissəni ilə bağlı cədə doldurun. Hüseyin hissənin üslubu xüsusiyyətləri. Bu nümunədə sübut edir. Üslubu xüsusiyyətləri deyil, bədi üslubu edir, deyilmi? Bədi üslubu da deyə bilərik mi? Məsələn, epitet var. Qara düşüncə. Qara düşüncə. Sonra nə var? Başqa. Mübarəqə var. Şirkmə. Məsələn, azılın bulud kimi hər kəsin üzərinə alması məsələn. Hə? Kədərin azılın bulud kimi insanın üzərinə çökməsi. Yaza bilərsən, mübarəqə və s. Epitet, qara düşüncə, mübarəqə, bulud kimi, kədər azı, bulud kimi insanın üzərinə köçmüşdür. Və s. Razı şəkildə yaza bilərsən. Qaydın mı? Növbətə kral kobrasını mətninə keçək. Gəldik kral kobrası mətninə. Deyir, kral kobrası nəinki dünyanın ən gözəli və yaraşıqlı ilanı, eyni zamanda öz cinsindən ən ölümcül təmsilçiləridir. Ən ölümcül təmsilçi. Kral kobrası dünyanın ən uzun zəhərli ilan növüdür. Orta uzunluğu 2-4 metr, kütləsi 9 kilograma qədər ola bilər. Bu növ Cənub Şərq Asiyadan Hindistana qədər çox geniş bir arealda yayılmışdır. Bu ilanların qidası əsasən pitonlar və hətta öz növdən kiçikləri təşkil edir. Kral kobrası iri və güclü ilandır. Erkək kobralı dişlərinə görə daha böyük və daha qalındır. Dərləri yaşıl dər, narıncaya bənzər, ya da qara olub açıq yaşıl rəngli zolaqlar bədənin boyunca uzanır. Qarının alt hissəsi krem və ya açıq sarı rəngli olur. Pullar düzgündür. Yetkin ilanın başı olduqca böyük və ağır görünür. Buna görə də digər ilanlar kimi onlar da çənələri genişləndirib ovlarını uda bilmir. Bəli. Kral kobrasının ağzının ön tərəfində zəhər arxlarının olduğu iki kiçik zəhər dişi vardır.
zəhər arxlarının olduğu iki kiçik deyir ki, nə var? İki kiçik demək kiçik zəhər dişi vardır. Bu növdə orta hesabda 20 yaşarlar və hər il 30 sm qədər böyüyə bilirlər. Kral kobrasının zəhəri 20 insan öldürə biləcək miqdardır, amma o zəhərindən qənaət istifadə edir. Bir çox hallarda ilan zəhər buraxmadan yalnız dişləmək də insan qorxma cəhdidir. Zəhərin təsadüfi və lazımsız yerə istifadə olunmaz, onun üçün arzu olunmaz. Bu hər şeydən əvvəl ov zamanı zəhərin ilan üçün mühüm əhəmiyyət kəsb etdiyini görə bilər. Zəhərin tərkibində neyrova kardiotoksinlər olmuşdur. Toksinlər ilk növbədə ürək damar sinir sistemini təsir edir. Zəhərin hemorragik nekrozlaşdırıcı təsiri var. Birinci sancmasam zəhərlənmə insan ölümünə üzləşmək mümkündür. Lakin kral kobrası dişləmələrinin ümumi statistikasını göstərir ki, ilan sancmasının cəmi 10% insan ölümünə səbəb olur. Yetkin ilanla dərisinə ildə 4-5 dəfə gənc ilan isə hər ay dəyişir. Dəri çıxarma prosesi sürətləndirmək üçün kral kobra özünü ağac və yaxud da daşa sürdür. Bu proses tamamilə başa çatdıqda kobranın nəinki yeni dərisi, hətta yeni dişləri, gözləri və dilini ucuda təzələnir. Belə ümumiyyət yenilənmənin təxminən 10 gün sonra kral kobrası çox zəif görmə qabiliyyətinə malik olur. Ancaq tədricən kobra 100 metrdən artıq məsafə olan obyektləri görməyə başlayır. İdeal bir yaradılış. Mətnə bağlı düzü kimi edin, baxaq. Mətnə görə faktdır, ehtimaldır, mətnə görə baxdır, məlumat yoxdur. Baxaq. Demək, kral kobrasının sancmasında məruz qalan insan sağ qala bilməz. Niyə qala bilməz? Bir yanlış. Çünki cəmi 10% insan ölür. Kral kobrası həyatı boyunca uzanmağa davam edir. Bəli, hər 30 sm arta-arta gedir. 2. Və də ehtimal, kral kobrası zəhərin qanad işlətdiyi üçün sancı adamların çoxu ölümür. Bəli, ehtimaldır. Elə deyil mi? Ölümür də çoxu. Kral kobrası digər ilanlar kimi ovunu udur. Digər bütün ilanlar kimi. Bu fakt, ehtimal deyil ki, 4 faktdır. Kral kobrası ildə bir neçə dəfə dərisini dəyişir. Demək, mümkün deyil, niyə? Mümkündür. Kral kobra sancmasının nəticəsində yalnız insan yox, fil də ölmüşdür. Bu ehtimaldır, hə? Mümkün deyil də bu. Bu haqda məlumat yoxdur. Demək olacaq 2, 3 və 6. Ey bəndi. Gəldi 22-ci sual. 22-ci sualda baxaq. Üzərinə qəm yazılmış sözdən həkim əzazı görə mətnəki eyni mənada işləndi cümlə edin. Yeni yayılan ölümcü virusa qarşı səfərbər olmalıyıq. Yayılan. Demək. Biz bir-bir burada hələ bunların mənasına baxaq. Baxın yoldaşlar. Demək, ölümcül həqiqi. Arealda yayılmışdır. Hindistan qədər çox geniş bir ailə yayılmış, əhatə etmişdir. Ölümcül yayılmaq, zəhər, bir danasıdır. Ölümcül yayılmaq, zəhər, bir də üzləşmək. Baxaq, ölümcül yayılmaq, zəhər, üzləşmək. Demək, hansılarda ölümcül yayılmaq, zəhər, üzləşmək. Baxaq indi. Yeni yayılan ölümcül virus. Ölümcül virus orada da deyək ki, mətdə eyni məna. Bəli, bir. Dostum sözlə yağ kimi ürəm. Bu məcazidir, eyni məna deyil. İki ola bilməz. Dili zəhər olsa da bu məcazidir, ola bilməz. Bizə həqiqi məna lazım. İlk dəfə həmin problem üzləşəndə, cavabı 1 və 4. A, bən, çünki dili zəhər o burada məcazidir, amma orada mətnin həqiqidir. Mətnində bu vaxt məlumat yoxdur. Görək də hansı məlumat yoxdur. Demək, kral kobra dünyanın ən uzun zəhərli ilanıdır. Vaxt məlumat yoxdur. Ən uzun zəhərli ilanı. Zəhərli kral kobrası başının arxasında iki zəhər vəzləri toplanır. Dişi kobra erkək kobra nisbətən kiçik olur. Digər sürünənlər kimi kral kobralar da qışı yataraq keçirir. Vaxt məlumat yoxdur. 4. Zəhər kral kobrası başının arxasında iki zəhər vəzləri toplanı yoxdur. 2. 2 ilə yox. Zəhər vəzləri deyilmiş bir şey yox idi. Dişin içərisində arxadan, kanaldan gəlir. Elə bir şey yox idi. 2-4. Mətnin qarşısına rəqəm yazılmış sözlərə kontekstə uyğun olmayan bu əvəz edə bilən sözdür. Baxın yoldaşlar. Demək, ön qabaq, dişin içərisində kanal vardır. Arx su gedilən yoldur da, kanal olar. 2. Buraxmaq vermək qabiliyyət istəyir. Cavozu 2. Cibəndir. Uyğun olmayan budur. Baxın, burada deyirəm. Baxın. Demək, ön tərəfdə zəhər arxlarının zəhər kanalı olar. Zəhər arxı olmaz, su arxı olar. Zəhər arxı olmaz, zəhər kanalı olar. Aydın oldu mu? Cavabı yalnız 2. C bəndi. Kral kobrasının İndoneziyada olan növdə daha qara tül qəhvə rəngdədir. Bu arada da kobranın rəngindən gedilən söhbətdir. Hə? Daha
rəng harda idi əvvəllərdə? Baxın yoldaşlar. Əvvəldə baxın. Baxın burada ola bilər. Baxın yaşlı və tünd rəngli. Baxın rəngindən söhbət gedir burada. Bu da elə ikinci abzas. Sabahsa ikinci abzas. İkinci abzas yeri söhbət. Mətn sonuncu 3 abzası ayrılsa hansı sözlə başlar? Mətnin sonuncu abzası 3 abzası ayrılsa. İkinci abzası 3-cü abzası. Baxaq. Son abzası mənim 3 siyarım. Siz də baxın. Baxın yoldaşlar. Son abzası. Demək. Son abzası gəlir 3 siyarı. Demək. Baxın. Bura qədər zəhərin ilanı zəhərinə gəlir. Buradan yəni isə onun yaşamağını, hə? Dişlərini. Sonra. Bura qədər onun dərsini dəyişməyinə söhbət gedir. Buradan belə isə dərsini dəyişməyindən sonra başlanan prosesdən. Demək, yetkin və belə. Gördün necə? Burada zəhərdən gedir söhbət. Burada dərinin dəyişməyinə gedir söhbət. Burada isə dəridən sonraki dövrdən gedir söhbət. Yetkin və belə. Yaza bilərsin, yetkin və belə. İkinci abzası yetkin, üçüncü abzası belə. Yaz geçsin. Aydın oldu mu? Gəliş növbəti 27-ci sual. Qarşıdan işarə qoymaq abzası əsas cədə tanımlar. Kral kobrası səhərin təzahürü lazımı yerlə istifadə etmir. Məsələn, yaza bilər ki, fakt kimi. Məsələn, belə deyək də, ilan öz zəhərinin qədrini bilir. İndi onu necə biz uyğunlaşdıraq? İlan öz zəhərinin qədrini bilir. Bunu indi fikir bir dənə cümləni qurağın. İlan öz zəhərinin qədrini bilir. Zəhər ilan üçün qiymətlidir. Yaz bura. Zəhər İlan üçü qiymətlidir, yaza bilərsin. Mətnində məna yaxınlığı baxımından bir-biri ilə qarşı təşkil edən sözlər müəyyən edib yazın. Bir-biri qarşı edən sin olmağın sözlər yox, başqa edilmi? Birini qarşı olmağın, sin olmağın. Məsələn, birinci abzasda var gözəl, bir də var yaraşıqlı. Yaraşıqlı. Sonra məsələn, ikinci abzası məsələn, yaza bilərsən, məsələn, iri böyük. İri böyük. Şimdi bir-bir hər birisini bulanı mən sizə mətnində göstərəcəm. Məsələn, 5-ci abzası yaza bilərsən, tutaq ki, məsələn, nə? Təzələmək, dərsini təzələyir, dərsini yeniləyir. Baxın, yoldaşlar, 1, 2, 5, bütün bu dedilərimi siz abzasını görə bilərsiniz. Gözəl, yaraşıqlı, iri, böyük, təzələmək, dərsini təzələyir, dərsini yeniləyir. Mətnində hansı cümlələrin onun üslubuna xas olmayan cəhətli müşahidə olunur? Həmin cümlələr və aid o üslubun xüsusiyyətləri üstünlüyə baxmayın. Bizim mətnimiz olur nə? Publisistik üslub. İndi bədii üsluba nümunə yaza bilərsən, hə? Və yaxud məsələn, elmi üsluba, toksin, zəhərlərin adları çəkdir. Baxın, yoldaşlar, baxın. Burada olan ifadələr var, ha? Baxın. Hemoqrafik, nəm, nörolaşdırıcı təsiri var. Bunlar elmi üsluba aid nümunələr. Baxın, bunu yaz, yaz ki, elmi üsluba aid nümunələr var. Elmi üsluba aid nümunələr var, aid nümunələr var. Gədik növbəti suala. 30-cu sual. Atlas sözünün hansının mətnində ki, konkret hadisə əlimi olar? Keçin isə, ilan öz qonşusunu çalmaz, ilan balası qənim olar, ilan balası qənim olar, ilan balasını da zərər verər. Demək, ilan balasını da zərər verər. Balasına da olar da, ilan balasına da zərər verər. İlan balasına da zərər verər. Çünki onun üçün fərqi nədir ki, çaldı, hə? Niyə görə balasını deyirəm? Çünki hətta bunlar öz cinslərini də tutub yeyirlər. Hətta, bax, buraya yazın. Hətta öz kiçik cinslərini də tutub yeyə bilərlər. Ona görə deyirəm. Hətta öz cinslərini tutub yeyə bilərlər. Aydın olun, yoldaşlar. Təşəkkür edirəm. İnşallah növbəti videoda da sizlərlə görüşəcəm. Minnətdaram. Çox sağ olun.